Martın 5-i səhər saatlarında qeyri-qanun erməni birləşmələrinin törətdikləri təxribat nəticəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu 29 yaşlı baş leytenant Şəhriyar Əlibəyli son mənzilə yola salınıb. Şəhidlə vida mərasimi Yasamal rayonunda hərbiçinin yaşadığı evdə keçirilib. Mərasimdə Müdafiə Nazirliyinin rəsmiləri, Yasamal rayon icra hakimiyyətinin rəhbərliyi, şəhidin döyüş yoldaşları və yaxınları iştirak ediblər. Şəhid baş leytenant 2-ci Şəhidlər xiyabanında dəfn olunub. Əlibəyli vətən müharibəsinin iştirakçısı olub. Prezident İlham Əliyevin sərəncamları ilə Şuşanın azad olunmasına görə və Xocavəndin azad olunmasına görə və vətən müharibəsinin iştirakçısı medalları ilə təltif edilib. Qeyd edək ki, Şəhriyar Əlibəyli 1994-cü ildə Qəbələ rayonunun Vəndam qəsəbəsində anadan olub və ailənin yeganə övladı idi. Allah rəhmət eləsin. Əlaqə saxlayırdı ki, yaxşıyam. Öz-özü sıxmıyor, yaxşı olar hər şey. Ata-anana fəxridir, ən gözəl oğlan olub. Toyuna hazırlaşırdı valideyni. Gəldi, neçə müharibədən çıxıb, bu şeydə gəldi, özü yaralandı. Ata-anana bir dənə yeganə balası. Nə demək olar onun haqqında? Fəxrimiz, qəhranımız. Yox, nişanlıcı idi hələ. Hələ qız axtarırdıq, özü kimi gözəl bir bala qisməti bu oldu.